Hazırda Azərbaycan Dövlət İqtisad Universiteti yerləşən və əsas fasadı İstiqlaliyyət küçəsində böyük bir ərazini tutan bina paytaxtın gözəl memarlıq nümunələrindən biridir. Bina 1901-1904-cü illərdə mülki mühəndis Buynovun layihəsi əsasında Bakı Realnı məktəbi üçün inşa edilib. Memar binanın ilkin layihəsini 1892-ci ildə işləyib hazırlasa da, layihədə olan bir sıra çatışmazlıqlar üzündən qəbul edilməyib. Memarın müəyyən dəyişikliklərindən sonra layihə təsdiq olunub. Bina məşhur Bakı milyonçusu Musa Nağıyevin vəsaiti hesabına tikilib. Bəzi qaynaqlarda bildirilir ki, bu təklifi Musa Nağıyevə mesenat Hacı Zeynalabdin Tağıyev verib. Realnı məktəb bu binada 1920-ci ilə qədər öz fəaliyyətini davam etdirib. Burada Həsən bəy Zərdabi, Nəriman Nərimanov və başqa görkəmli xadimlər dərs deyiblər. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra binada Azərbaycan-Bakı Təhsil İdarəsi yerləşdirilib. Sonralar burada Azərbaycan Dövlət Universiteti fəaliyyət göstərməyə başlayıb.